1992-ci il, fevral ayının 25-dən 26-sına keçən gecə Ermənistan Silahlı Qüvvələri keçmiş SSR-nin Xankəndi şəhərində yerləşən 366-cı motatıcı alayın zirehli texnikası və hərbi heyətinin köməkliyi ilə Xocalı şəhərini işğal etdi. Xocalı 1991-ci ilin oktyabr ayında blokadada idi. Oktyabrın 30-undan şəhərə aparan bütün avtomobil yolları bağlanmış, yeganə nəqliyyat vasitəsi vertolyot qalmışdı. Şəhərə sonuncu vertolyot 1992-ci il, yanvar ayının 28-də idi. Xocalıya hücuma hazırlıq fevralın 25-də axşam 366-cı alayın hərbi texnikasının döyüş mövqeylərinə çıxması ilə başlamışdı. Fevralın 25-i axşam şəhər toplardan və ağır artilleriyadan şiddətli ateşə tutuldu. Nəticədə fevralın 26-sı səhər saat 5 radələrində Xocalı tam alova büründü. Mühasirəyə alınan şəhərdə qalan 2500 nəfər Xocalılı Ağdam rayonunun mərkəzinə çatmaq ümidi ilə şəhərə tərk etdi, amma bir günün içində yer üzündən silinən şəhəri tərk edən 2500 Xocalı sakinindən 613-i düşmən gülləsinə tuş gəlib, qətliamın qurbanı oldu. Soyqurum nəticəsində 63-ü uşaq, 106-sı qadın, 70-i qoca və qarı olmaqla 613 nəfər Xocalı sakini qətlə yetirildi. 8 ailə tamamilə məhv edildi. 25 uşaq hər iki valideynini, 130 uşaq valideynlərindən birini itirdi. Düşmən gülləsinə tuş gəlib yaralanan 487 nəfərdən 76-sı uşaq idi. 1275 Xocalılı əsir, 150 Xocalılı itkin düşdü. Fevralın 28-də tərkibində yerli jurnalistlərin də olduğu qrup 2 vertolyotla azərbaycanlıların həlak olduqları yerə çata bildilər. Gördükləri mənzərə hamını dəhşətə gətirdi. Düzənlik cəsədlərlə dolu idi. İkinci vertolyotun havadan mühafizəsinə baxmayaraq, ermənilərin güclü ateşi altında ancaq 4 meydi götürmək mümkün oldu. Martın 1-də yerli və xarici jurnalistlərin iştirakı ilə hadisə yerində daha da dəhşətli vəziyyət müşahidə olunmuşdu. Meydlərin skalplarının götürülməsi, qulaqlarının və digər orqanlarının kəsilməsi, gözlərinin çıxardılması, çoxsaylı bıçaq və güllə yaraları, ağır texnika ilə əzilmələr, yandırılma halları aşkar edilmişdi. Üzünü kaldı. Kaldı üzünü. Thank you.
fevral 2012-ci il tarixində Meksika Senatının qəbul etdiyi qərarda Dağlıq Qarabağın Xocalı şəhərində 1992-ci il fevralın 25-26-sında baş vermiş faciə soyqırım adlandırılıb. 2012-ci ildə Pakistan Senatının Xarici Əlaqələr Komitəsi Xocalı şəhərində mülki əhaliyə qarşı törədilmiş soyqırımı pisləyən yətnamə qəbul edib.